Bakının uzun illərdə gözlənilən baş planı artıq təsdiqlənib. Paytaxtın 212,13 min hektarlıq bütün inzibati ərazisini əhatə edən layihənin 2040-cı ilə qədər yekunlaşması nəzərdə tutulur. Baş plan 4 prioritet hədəfə əsaslanıb. Bunlar şəhərin dayanıqlı inkişafı, şəhər və ətraf mühit enerjisi generasiyası, şəhərin memarlıq siması, tarixi irsə qayğı və yeni şəhər iqtisadiyatıdır. Layihənin əsas məqsədi Bakının çoxmərkəzli və dayanıqlı şəhərə çevrilməsi, paytaxt iqtisadiyyatının yeni prioritet sahələrinin davamlı inkişafı üçün əlverişli şəraitin yaradılmasıdır. Baş plana əsasən paytaxtda nəqliyyat sıxlığını azaltmaq məqsədi ilə mərkəzdən kənarlarda universitet şəhərciyəsi yaradılacaq. Sıxlığın azaldılması üçün gələcək Bakı şəhərinin mərkəzində yerləşən təhsil ocaqlarını, universitetlərin bir çoxunu şəhər kənarına və ya rayonlara köçürsünlər. Bundan da əlavə şəhərin mərkəzində yerləşən dövlət məscəllərini yenə də şəhər kənarına köçürməklə sıxlığın qarşısını almaq olar. Metrobuslardı, metrolardı, e, tramvaylardı, trolebuslardı. Bunlardan istifadə etmək lazımdır ki, sıx insanların gediş-gəlişini asanlaşdırsınlar və xüsusi nəqliyyat növlərindən istifadəni azaltsınlar. Bu da sıxlığın azalmasına səbəb olacaqdır. Layihəyə görə Bakı və Sumqayıt şəhərlərini birləşdirən yeni magistral avtomobil yolu inşa olunacaq. Yeni yeraltı və çoxmərtəbəli dayanacaqlar inşa ediləcək. Bundan başqa Xırdalan şəhərinə metro xəttinin çəkilməsi də nəzərdə tutulur. Başplan paytaxtda tikinti işlərinin aparılmasında da rol oynayacaq. Əlbəttə tikilən binalar Bakı şəhərində olan sıxlığı daha da artırırlar. 5 mərtəbəli bina sökülür, yerində 24 mərtəbəli bina tikilir. Əlbəttə burada sıxlıqdan ə, sıxlığın artması müşahidə olunur. Ancaq ə, Bakı şəhərinin başplanının təsdiqlənməsi o deməkdir ki, hər də gəldi binalar tikilməyəcək əgər osa kölmüş 5 mərtəbəli bina olacaqsa da onun yerində yox ondan bir məsafə qədər uzaqda e, bina tikiləcəkdir. Qeyd edək ki, Bakı şəhərinin başplanı 30 dekabr 2023-cü il tarixində Nazirlər Kabinetinin 504 nömrəli qərarı ilə təsdiqlənib. Orxan Aslan Turalızadə APA TV